keçirilən seminar gömrük islahatları və modernləşdirmə ilə bağlıdır. Dövlət Gömrük Komitəsi media nümayəndələrini, kütləvi informasiya vasitələri nümayəndələrini burada yığıb 5 gün ərzində deməli təlimlər keçirəcək. Bu təlimlərin əsas məqsədi ondan ibarətdir ki, Dövlət Gömrük Komitəsində və gömrük xidmətində, Azərbaycan gömrük xidmətində aparılan islahatların və aparılan təkmilləşdirmə, modernləşdirmə və ticarətin asanlaşdırılması, biznesə yardım və gömrük xidmətinin daha da genişləndirilməsi barədə həyata keçirilən bütün islahatlarla bağlı kütləvi informasiya vasitələri nümayəndələrini tanış etmək, eyni zamanda gömrük haqqında həyata aparılan, ümumiyyətlə gömrük haqqında yazılar, verilən yazılar sosial şəbəkələrdə, internet vasitəsilə, mətbuatda bütün bunlarla birgə onların daha da məzmunlu, daha da deməli, necə, gömrük sahəsinə də tam uyğunlaşdırılması və gömrük işində aparılan yeniliklər, yeniliklərin cəmiyyətə çatdırılması və vətəndaş məmnunluğunun təmin edilməsi məqsədi ilə həyata keçirilən islahatları ictimaiyyətə çatdırmaqdır. Əsas gömrük terminologiyalarını, gömrük hüququnu, gömrük prosedurlarını, gömrük əməliyyatları üzrə həyata keçirilən bütün əməliyyatlar haqqında məlumatları düzgün izah etmək və düzgün ictimaiyyətə çatdırmaqdan ibarətdir. Təşəkkür edirəm.